Rusiyanın Ukraynanın müxtəlif şəhərlərini kütləvi raket atəşinə tutması nəticəsində 5 nəfər ölüb, 129 nəfər yaralanıb. RTV-nin məlumatına görə bu barədə ölkənin fövqəladə hallar üzrə dövlət xidməti məlumat yayıb. Bildirilib ki, paytaxt Kiyevdə yanğınların söndürülməsi hələ də davam edir. Hadisənin nəticələrinin aradan qaldırılmasına müxtəlif yerlərdə 500-dən çox xilasedici və 111 texnika cəlb edilib. Xatırladaq ki, yanvarın 2-sində Rusiya ordusu Ukraynaya 99 ədəd müxtəlif tipli raket atıb. Onlardan cəmi 72-sini zərərsizləşdirmək mümkün olub. Nəticədə mülki infrastruktur da daxil olmaqla sənaye və hərbi obyektlərə ciddi ziyan dəyib. Prezident Volodimir Zelenskinin açıqlamasına görə, dekabrın 29-undakı hücumun ilk dəqiqələrində 39 nəfər ölüb. Daha sonra isə bu sayı artıb, təkcə Kiyevdə ölənlərin sayı 28 nəfərə çatıb. Rusiya həmin vaxt Ukraynaya 158 dron və müxtəlif tipli raketlərlə həmlə edib. Onlardan 114-ü məhv edilib.